Rusiya ilə Avropa İttifaqının və ABŞ-ın Zəngəzur dəhlizi ilə bağlı fikirləri üst-üstə düşmür. Bu ideya 1990-cı illərin əvvəllərində Türkiyə və ABŞ tərəfindən təklif edilmişdi. Bu sözləri Bakı Politologlar Klubunun rəhbəri siyasi ekspert Saur Məmmədov Telegraf.com açıqlamasında deyib. O bildirib ki, Ermənistanın heç bir bölgəsində Brüssel görüşü ilə bağlı Paşinyana qarşı etirazlar yoxdur. Stat. Hətta az qala hər bir məsələdə Paşinyanı ittiham edən Ermənistan müxalifəti suskunluq içərisindədir. Onların bu suskunluğunun da səbəbləri var. Keçmiş hərbi canillər, Serj Sarkisyanın, Robert Köçəryanın uzun müddət suskunluq içərisində olması müşahidə edilir. Qarabağ erməniləri belə bu məsələdə sükutu pozmuyub. Burada sadəcə olaraq separatçı Baku Sakyan özünü bir yüzə verməyə çalışdı. Bu da effektiv olmayıb. Bütün bunlar isə onu deməyə əsas verir ki, mövcud reallıqlar onları gözləmə mövqeyində dayanmağa vadar edir. Faktiki olaraq indiki Ermənistan iqtidarının ölkəsini xilas etmək kimi şansları çoxdur. Təbii ki, Paşinyan da bundan agahdır. İndiki halda prosesdə bütün məsuliyyət onların üzərindədir. Onlar ya Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq, ya da ki öz əraziləri ilə bağlı ciddi problemlər yaşayacaqlar. Burada heç bir sirr yoxdur. Çünki Rusiya ilə Avropa İttifaqının və ABŞ-ın Zəngəzur dəhlizi ilə bağlı fikirləri üst-üstə düşmür. Bu ideya 1990-cı illərin əvvəllərində Türkiyə və ABŞ tərəfindən təklif edilmişdi. 1999-cu ildə bu məsələyə oxşar məşhur Gobl planı da var idi. İndiki şəraitdə qərbin istəyi odur ki, Zəngəzur yolu açılsın. Amma burada Ermənistanın nəzarət mexanizmlərinin olması istənilir. Rusiya isə özü bu yola nəzarət etmək iddiasındadır. Belə olan təqdirdə Zəngəzur dəhlizinin avtomobil yolu hissəsinin açılması sual altına düşür. Çünki indiki şəraitdə bu mümkün deyil. Burada dəmir yolu xəttinin açılması ilə bağlı məsələnin həlli daha asan görünür. Kişinyovda Almanya kansleri Olaf Scholz, Fransa prezidentinin iştirakı ilə Azərbaycan prezidenti və Ermənistan başnaziri arasında görüşün olacağı ilə bağlı müəyyən məlumatlar var. Sadəcə olaraq burada iştirak edən dövlətlərin prosesə təsir və yanaşmaları daha çox diqqət çəkir. Bu mənada Almanya indiyə kimi Azərbaycan və Ermənistan arasında mümkün sülh prosesində yer almayıb. Amma müəyyən dövrlərdə Azərbaycan tərəfi burada Fransanın Almanya əvəzlənməsini istəyib. Ümumilikdə isə Almanya hazırda tərəflər arasında aparılmış danışıqlarla bağlı o qədər də məlumatlı deyil. Fransa isə öz mövqeyi ilə sülh prosesinə necə zərər gətirdiyinin şahidi olmuşuq. Ona görə də belə bir görüş Avropa İttifaqının iki böyük dövləti olan Almanya və Fransanın reallıqlarla bağlı tam bilgi əldə etməsi baxımından önəmli olacaq. Burada Azərbaycanın nə qədər prinsipial olduğunu bir daha hər kəs görəcək. Amma bu görüşlə bağlı müsbət şərhlərin verilməsi gözlənilən deyil. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.